Talisimiyalı uşaqlar üçün toplanmış 1 milyonluq vəsaitləri dələduzluq yolu ilə ələ keçirməkdə təqsirləndirilən şirkət sahibi Nurdə Seyidova və daha 2 nəfər qadının cinayət üzrə məhkəməsi davam etdirilib. Bakı Cinayətlər Məhkəməsinin hakimi Azad Məcidovun sədri ilə keçirilən prosesdə zərər çəkmişlər Şahbacı İsayeva, Şahid Mövsumov və Vüqar Emirovun təqsirləndirilən şəxslərə qarşı qaldırdığı mülki iddia icraatı qəbul olunub. Daha sonra təqsirləndirilən şəxs Aysel Məmmədova ifadə verib. Onun sözlərinə görə 2022-ci ilin avqustunda Armed Health və My Doctor adlı şirkətlərin rəhbəri olan Nurdə Seyidova onu həkim ekspert vəzifəsinə dəvət edib. Xəstələr gəldikcə Nurdə xanıma məlumat verirdik. İlk 3 ay sınaq müddəti ilə işlədim. Şirkət tibbi turizmlə məşğul idi. Orada ilk günlər Aynur Bayramovanı və Toğrul adlı şəxsi tanıdım. Səkinə xanım isə baş mühasib idi. Şirkətə klinikadan gələn müştərilərdən 20-25% mənə gələcəkdi. Klinikalardan həkimlər bizə xəstələr göndərirdilər. Bakı xəstələrini bizə Mircəlal Kazimi, Tariyel və Eldar doktorlar göndərirdi. Şirkətə ümumilikdə həkimlərin vasitəsilə 20-yə yaxın xəstə gətirmişəm. Mənim fəaliyyətim xəstə tapıb xaricə müalicəyə göndərmək idi. Daha sonra hakim Azad Məcidov vaxt azlığından prosesi təxirə salmaq məcburiyyətində qalıb. Qeyd edir ki, talisimiyalı xəstələrin valideynlərinin Daxili İşlər Nazirliyinə müraciətindən sonra faktla bağlı cinayət işi başlanılıb. Həmin şəxslərin övladlarını Türkiyədə müalicə etdirmək adı ilə 1 milyon manata yaxın dələduzluq edib. İddiama görə Nurdə Seyidova, Aysel Məmmədova və Aynur Bayramova ilə əlbir olaraq 36 nəfər talisimiya xəstəsinin valideynlərinin etibarından sui-istifadə edərək həmin şəxslərin övladlarını Türkiyədə müalicə etdirmək adı ilə 1 milyon manata yaxın dələduzluq ediblər. Xanım müttəhimlərə qarşı Cinayət Məcəlləsinin 178.4-cü, yəni dələduzluq xüsusilə külli miqdarda ziyan vurmaqla törədildikdə maddəsi ilə ittiham irəli sürülüb. Orxan Rasifoğlu, məhkəmə xəbərləri.